Hörmətli Cənab Nazir, Qar müəllim, Əminatanam, Səvalıyam, qonaqlarımızın fərzəndən qonaqlarımızın hər birini, hər birinizi Səvalıyam, hörmətli xanımlar və canlar, əziz dostlar. Ülkü bu konferansın keçirilməsində əziyyətli keçən hər bir kəsin öz təşəkkürünü bildirilən lazım olan bir şeydir. Çünki Azərbaycan idmançıları hər zaman biz çalışmış ədalətli olan və təmiz qələbələr idmanı ədalətli bir prinsiplərini biz qoruyaraq. Mən özüm ilk Azərbaycan tarixində ilk paralimpiya çempionu kimi düşmüşəm. İlk dəfə mən paralimpiya oyunlarında Azərbaycan təmsil edirdim. Cürodan mən təmsil edirdim. Afina paralimpiya oyunlarında və orada mən qızım qədər qazanmağa ölkəmizi daha gecəməli bir təmsil edirdim. Burada 5 dənə paralimpiya oyunlarında mən özüm iştirak edəmişəm. Afina 2, Londra, Rio və sonuncu Tokyo paralimpiya və bu oyunlarda Afina 2-nin qızı Londra'dan günüz Rio'da öləsəyəm, ancaq problemin oldu, 5-ci oldu. Lakin sonunda Tokyo paralimpiyalarında var ki, ürünçünü tamamen vətənə yolladım, dönüşəm. Hal-hazırda da inşallah növbəti 24-cü il Olimpiya paralimpiyalarında Paris'ə keçiriləcək, ora hazırlaşırıq. Çox möhtəşəm bir rəqabət olacaq. Təbii ki, bizdə bizdə maçlar var, biz həmişə tərəflər var ki, o sağlam rəqabət olsun, təmiz qələbələr olsun. Azərbaycan təmiz qələbələr yaraşır. Bir mərkəzində danışmaq istəyirəm son turların oyunlarında. 2021-ci ildə məlum pandemiyaya görə Olimpiyada bir il gecikdi, bu bir il gecikmək üçün deyək ki, yaxşı olacaq. Mən deyəm ki, Azərbaycan yerinə komandası çox gözəl olur. Çünki 20-ci ildə biz Vətən müharibəsində torpağımızı çıxmaq azad eləyərək biz Tokyo oyunlarına və Olimpiya oyunlarına komandamız qalib ölkəni, müzəffər ölkəni idmançıları kimi biz yollamışdıq. İdmançılarda böyük motivasiya var idi. Çünki biz hələ burada bizə qarşı biləsiniz bu pandemiya çox sərt qanunlar var idi. İdmançılar lakin bu çox pis təsir eləmədi. Və çox tarixi bir qələbə biz Tokyoda qazandıq. 19 dənə medal olardı, 14-ün qızıl oldu. Çox möhtəşəm bir qələbə idi və dünya ölkələri sıralamasında biz 10-cu olduq. Azərbaycan balaca bir ölkənin bozuş ölkələr arasında biz 10-cu olduq. Oradan çox möhtəşəm qələbə və öz çıxım aldım. Mən deyə bilərdim ki, Tokyoda mən də ikinci görüşdə sol ayrıda iki parmağım sındı. Lakin mən bunu nərəqibə heç kəsə bildirmədim. Çünki biz dəfələrdə şəhər olduq ki, bu müharibə başladı bizim hərbçilərimiz. Yaralı vəziyyətdə də döyüşlərdə davam edirdi. Və mən ağrıya baxmayaraq, hələsə ağrı kəsildiyinizə görə olmaz. Ağrı kəsildə istifadə edəmən döyüşü davam edədim və vətənimizə təmin ki, virus metalını bu da çox möhtəşəm bir qələbə, cənab prezidentə bunu yüksək mükafatlandırdı. Və təbii ki, idmanda qələbə olduğu kimi məğlubiyyətlər var. Lakin məğlubiyyətdən insan idmançılar gərək bir nəticə çıxarsın, özlərini həmişə həyatdan çalışsınlar. Təmiz qələbələr Azərbaycan idmançı ümumiyyətlə bütün dünya idmanda təmiz qələbəmiz dopingdən yox edir və təmiz qələbəni dəstəkləyir. Hər zamanda çalışacaq Azərbaycanımızı, ölkəmizi, ayıqlıca təmsil edir, ayıqlıca təmsil edir. Sağ olun, təmsil edir.